Məlumat verdiyimiz kimi, dünən 8-ci kilometr ərazisində yerləşən Diqlas Ticarət Mərkəzində güclü yanğın baş verib və nəticədə ticarət mərkəzi tamamilə yanıb. Yanğın zamanı sahibkarlara küllü miqdarda ziyan dəyib. Onlardan biri də Seymur Əliyevdir. Vaxtı-vaxtında vergini və bütün tələb olunan ödənişləri ödədiyini deyən ikinci qrup əlli olan Seymur bildirir ki, ticarət mərkəzinin rəhbərliyinin onlara verdiyi vədlərə inanmır. Bizim Diqlas 2-ci mərkəzdə dükanımız var idi. Ayında dükanımız. Gör deyirlər ki, hər ayda pulla vaxtı-vaxtında ödəyirdi, sosialımızı ödəyirdi, hər şey. Vergiyə görə deyir, gör deyirlər, hər şey var. İndi ülkan yanına görə indi bizə heç nə vermirlər. Nə deyirlər ki, gözləyin. İndi rəisi böyüklər ya bilər, 3 aydan sonra, 4 aydan sonra, 3 ay gözləyin, 3 ay gözləyin, 4 ay gözləyin. Onun üçün biz sizə yer verərik. İndi mən 3 ay, 4 ay mənim ailəm nəyə görə çörəsi qalmadı ki? Nəyə görə mənim balam çörəsi qalmadı? Özümdə 50 adam var, 2-ci qırıb 50, əyağımla. İndi biz orada heç nə. Evi mən dünən nəyə özür istəyəm, 3 man 30 qəpik nəyədir ki, mən şuama dünən qarşı ala bilmirdim. 3 man 30 qəpik nəyədir ki, dünən mən şuama qarşı ala bilmirdim. Bu nə həyat mən belə yaşayam, biz özümüzə bilmirik burada, qalmışıq bizi belə indi. Bizə heç nə demirlər, indi deyələr özür istəyəm. Araz müəllim gəlir, Həzər Araz müəllim, biz onu gözləyirik, hələ xəbərdarlıq yoxdur. Araz bəy kimdir? Araz müəllim, Həzər Araz kimdir? Diqlazdan doktorsun yiyəsi. Aha, Soçidən gəlir, hərdən gəlir. Valla bilməm, deyil, indi bugün gəlir, saat 4-ə kimi gözləyin. İndi biz də onun sözümüzə, o da eyni söz deyir, gəlir ki, səbirli olun, səbirli olun. İndi mən səbirli oldum, mən evdə balama deyə bilməyəm, amma səbirli olun. Aylıq uşaq, mən dedim, 1 yaş, 2 yaş var, dedim, mən səbirli olun, bugün yemək yemək, sabah yemək yiyəsən, sabah sənin qarşı alaram. Elə şey olunur ki, valla alınmır, Allah. Heç ala bilməm, mən özüm, mən necə işləyim? Hara gedim, götürmürlər, deyil, beləsən, eləsən, götürmürlər. Vaxtı düz deyirək, mən bir dənə çürəyim buradan qazanırdım. 10 manat, 12 manat, 13 manat, Allah bərəkət versin. Naxırıb evdə uşaqlara deyirdim ki, bir gün uşaqlara pampers aldım, bir gün uşaqlara qarşı ala bildim, çörək ala bildim, min şükür deyirdim. İndi o uşaqlara yandı, mən kimdən alım, kimdən alım nəyim, mən kimdən götürüm deyə mən, yanıq var, kimdən nə götürürüm? Deyə, ikinci mətləbə deyə uşaqlarınızı, mən kimdən alım indi?